Buyurun, özünüzü takdim edeyim. Ben İsmail Oturak Sabiroğlu, 1993 Zəncan rayon Ağbənd kəsəbəsindən, kəndindən, Bakı şəhərinə, Çeşəy yurd kəsəbəsində qaçqın və məcburi köçkün kimi 30 ildir məskunlaşmışıq. Və bizim bu ərazilərdən ərazimiz söküntüyə düşübdür hal-hazırda. Kristal Abşeron MMC Dəmir Yol Qapalı Səhmdar Cəmiyyətindən bu əraziləri alıbdır. Biz və bizi hal-hazırda sənədlərimizi götürüblər bir il bundan qabaq 2021-ci ildə Şükürov Bəhrəm tərəfindən bizim sənədlərimiz götürülmüşdür. Şəxsən mən olaraq İsmail Oftural mən sənədlərimi Şükürov Bəhrəmə təqdim eləmişəm. Hal-hazırda hər ailəyə görə 50 min manat pul veriləcəkdir. Və mənim adımı siyahıdan çıxardıbdır. Mən özünə deyirəm ki, Bəhrəm müəllim, bəs mən necə ola bilər ki, mənim adım siyahıda yoxdur. Mən 4 nəfər ailə başçısıyam hal-hazırda, 2 övladım var. Və bu şəraitdə biz yaşayırıq və onlar mənim ödənişimi pulunu vermirlər. Və belədirsə, deyir ki, mən sizin adınız siyahıda yoxdur, əvvəl belə deyirdi. Deyir ki, gedin Kristal Abşeron MMD-dən istəyin. Biz də ora müraciət elədik təbii ki. Onlar da bizə bildirirlər ki, biz pulu köçürmüşük dəmir yolun balansına. Və bu da bir həqiqətdir. Biz də ora yaxınlaşmışıq. Onlar da əks tərəfin üstünə atırlar. Deyirlər ki, bəs Kristal Abşerondadır pulu. Biz hər iki tərəfə müraciət eləmişik və biz belədirsə, mən 50 min manata belə çıxmasın nəyi alacağım ki, evlərin qiymətdə günü-gündən bağlaşır. Bizi köçürsünlər Zəngilana, doğma qəsəbəmizdə, Ağbənd qəsəbəsinə, orada yaşayaq. Mənə o sərf eləmir, onların verdiyi məbləğ də sərf eləmir. Mən yaşayırım, şəhərin mərkəzdir bura. Onsuz da mən belə bir şəraitdə yaşayıram. Özünüz də indi çəkmişsiniz, görürlər hamıda. O pula mən yenə də gedib uzaq bir qəsəbələrin birində belə bir ev alacağım. Ondan sonra biz vaxtı gələndə inşallah torpaqlarımız da alınıbdır. Gedək öz torpaqlarımızda yaşayaq. Yəni ki, mənim başqa sözüm yoxdur. Mən burada pul davası eləmirəm, mülk davası eləmirəm. Allah ilk növbədə şəhidlərimizə rəhmət eləsin. Allah Ali Baş Komandamızdan razı olsun, torpaqlar alındı. Qazilərimizə Allah can sağlığı versin, Allah şəfa versin. İnşallah torpaqlarımıza bizi köçürərlər, gedib orada xoş firavan yaşayarıq. Valla, burada nə deyim başqa? Buyurun. Mahmudova Tərani Yunis qızı, Zəngilan rayon Ağbənd qəsəbəsi sakini. Biz 30 ildir bu binada məskunlaşmışıq, qaçqın gələnlə. İndi bina söküntüyə düşdüyü üçün. İndi bizə vabşı heç 3 ildir bu binanı sökmək istəyirlər, bizə heç vaxt. Heç təklif eləməyiblər. Nə 50 mini, nə heç nəyi. Oğlum ailəlidir, yoldaşım, mən bir də qızım. 5 nəfər ailə yaşayırıq burada. Heç vaxt bizim qapımıza gəlməyiblər. Heç birini tanımamışıq, görməmişik. Lazım olmayan adamlara pul veriblər. Bizə heç vaxt təklif də olunmayıbdır. Elə belə olacaqsa, bizi Zəngilan rayonuna köçürsünlər. Özümüz gedək orada şəraitimizi quraq, yaşayaq. Çox sağ olsun prezidentimiz. Torpaqlarımızı azad eləyibdir. Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Onların hesabında bizim torpaqlarımız geri qayıdıbdır. Onların ailələrinə minnətdarıq. Biz heç pul davası, müş davası eləmirik. Sadəcə haqqımızı tələb eləyirik. Bizə baxan olsa, bizlə maraqlanan olsa daha yaxşı olar. Sizə bir siyahıda təqdim eləyəcəyik. Baxın, görün burada olan insanlar tanıyırsınız mı? Yəni ailələrə tanıyırsınız mı? Burada yaşayıblar mı? Nə zəhmət olmasa bu telefonu. İsrafilov Əfqan Vagifoğlu. Xeyr, tanımıram. Xeyr, burada elə bir şəxs yaşamayır. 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 Heç vaxt yaşamayır. Heç vaxt yaşamayır. Elə bir şəxs yaşamayır. Həsənov Yaşar Əliyoğlu. Heç vaxt yaşamayır. Mircəfərova Zərif. Bəli, bu qonşumuz yaşayır. Bağırova Sivis Fənaq qızı, bəli, bu qonşumuz yaşayır. Mən Murad Xanova İradə Əliş qızı. 93-cü ildə burada məskunlaşmışıq. Zəngilan rayonundan bura məcburi köçkün gəlmişik. Bu da mənim övladım. Ailəlidir, 4 baş ailədir, 4 baş adam yaşayırlar. Ailəlidir, 2 uşağı var, belə deyək də, ailəlidir, 2 uşağı var. Bəhrəm müəllim uşağın adını siyahdan indi biz şikayət edəndə ki, bu uşağın adı niyə siyahda yoxdur, buna nə pul vermişsiniz? Deyir ki, uşağın adı siyahda yoxdur. Siyahda olmayanlara
fakt siyahıda olmayanlara pul verir. Mənim uşağımız siyahıda olur ola, yaxud kimlərdirsə əlbir olub və siyahıdan çıxarıblar, onu bilmirik. Bizim Zəngilanda iki mərtəbəli evimiz olub. O cür biz evimizi qurub gəlib belə şəraitdə yaşayırıq. İndi valla neyinədiyimizi heç özümüz də bilmirik ki, hara gedək, neyinəyik. Allah prezidentimizin canı salamat eləsin, Mehriban xanıma can sağlığı versin. Prezidentimiz harada olsa bir yerin açılışına gedəndə deyir ki, əhalini razı salmışsan mı? Həmişə o sualı o işçilərə verir. Ona görə də ki, bizi də gəlib nəyə ki razılaşmaq. Heç qapımızı döyən də olmayıb, uşağın haqqı yeyilir. Haradasa kimlərsə tərəfindən uşağın haqqı yeyilir. Allah təala prezidentimizə yenə deyirəm, can sağlığı versin, Mehriban xanıma can sağlığı versin, qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Valla deyiləcək sözüm yoxdur, mənim bir dənə sözüm var ki, oğlumun haqqı verilsin. İnşallah. Sağ ol. Çəkin, valla. Yatdığımız yer bura, oraya. Sosyalna kristallar oynaşır. Pollar bəlli. Bir de çatdaq yerləri daha da yatacaq. Deyə bu toqnava elektrikləsək, qəza şəraiti toq. Ha, çək, bax, onlar sağ ol. Qasım üstündə. Evimizin şəraiti bəllidir. Yəni biz 30 ildir burada yaşamışıq. Qəzalı vəziyyətdədir. Yəni bunu indi vuranı alıblarsa, bizi köçürmək edirlərsə, yəni keç olmasa haqla, ədalətlə köçürsünlər. Birinə verim, ikisinə verməyim, söhbəti niyə olsun ki? Birinə verir, siyahıda olmayanlara verir. Siyahı olmayanlara, bəli, verirlər. Bunu verirlər, başqalarına verirlər. Nədən, bizi heç gəlib maraqlanmıyor. Bir verir, deyil, mənim yoldaşım dəmir yolunda can qoyub, heç demirlər ki, haradasın. Verilən buna heç nə olmaq olur, heç nə olmaq olur. Dəmir yolunda işləyib. Bəli, 27 il dəmir yolunda işləyib. Bu binada rəis Mavin işləyib. Adın, familiyası? Mahmudov Endar Fərman. Allah rəhmət eləsin. Rəhmət olsun. Allah rəhmət eləsin. Sağ ol. Olsun. Ölənə də rəhmət eləsin. Çıxar da cəmin. Diriyə də rəhmət eləsin. Bax, bu hamamı da çatlaracaq kimi. Hələ çox dökələcək başımıza. Hangi daha? Ha. Deyib kabellər. Deyib kabellər. Daha, görsən. Daha, bax, çək. Oralı. Qazıq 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 qaz